Prezident İlham Əliyevin bu gün imzaladığı yeni fərmanlarla əlilliyi olan şəxslər və sağlamlıq imkanları məhdud uşaqlarla yanaşı, aşağıda qeyd edilən digər bir sıra kateqoriyalara yönələn müavinətlər də əhəmiyyətli şəkildə artırılıb. Azsabakoma Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, 2022-ci ilin 1 yanvarından yaşına görə müavinət 130 manattan 180 manata çatdırılır. 2019-cu ilin əvvəlində bu müavinət 73 manat idi. Ümumi şəkildə 2.5 dəfə artırılmaqla gələn ilin əvvəlindən 180 manat təşkil edəcək. Bununla da 2022-ci ildə pensiyaçılar üçün nəzərdə tutulan yaşayış minimumu 176 manat üstələyəcək. Ailə başçısını itirməyə görə müavinət hər ailə üzvü üçün 80 manattan 100 manata çatdırılır. Bununla da 3 il əvvələ 68 manata nisbətən Həmin müavinət 47 faiz artırılıb. Müddətli hərbi xidmətdə olan hərbiçilərin uşaqlarına müavinət 3 il əvvəl 68 manat 2019-cu ilin aprelindən 100 manata çatdırılıb. Yeni fərmanla isə 2022-ci ilin əvvəlindən 120 manat təşkil edəcək. Son 3 ildə bu müavinət 76,5 faiz artırılıb. Validenlərini itirmiş və validən himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına müavinət 100 manattan 120 manata çatdırılır. Bununla da həmin şəxslər üçün müavinətdən 3 üç il əvvələ 61 manat nisbətən təqribən 2 dəfə artım baş verir. 5-dən çox uşağı olan qadınlara hər uşağa görə aylıq müavinət isə 55 manattan 70 manata çatdırılır. Ümumilikdə son 3 ildə bu müavinət 2.1 dəfə artırılaraq 33 manattan 70 manata çatdırılıb. 1 yaşına dəj uşağı olan az təminatlı Ünvanlı dövlət sosial yardımı təyin edilmiş ailələrə hər uşağa görə müavinət isə yeni fərmanla 55 manattan 70 manata çatdırılıb. Bununla da həmin uşaqlar üçün müavinətdə 3 il əvvələ 45 manat nisbətən 55.6% artım baş verir. Övladlığa götürülən uşağa, o cümlədən sağlamlıq imkanları məhdud uşağa görə müavinət 2021-ci ilin əvvəlindən təsis olunub və yeni fərmanla bu müavinətdə 25 faiz artırılaraq hər uşağa görə 160 manattan 200 manata, sağlamlıq imkanları məhdud hər uşağa görə isə 480 manattan 600 manata çatdırılıb. Uşağın anadan olmasına görə bir dəfəlik müavinət 200 manattan 300 manata çatdırılıb. Bu müavinət 3 il əvvəlki məbləğlə 109 manat müqayisədə 200, e, 2 2.8 dəfə artırılıb. Dəfn üçün müavinətin məbləği isə 300 manattan 350 manata çatdırılıb. 3 il əvvələ 146 manat nisbətən bu müavinətdə 2.4 faiz, 2.4 dəfə artım baş verib. Xatırladaq ki, dövlət başçısının yeni fərman və sərəncamları əlillik olan şəxslər və digər kateqoriyalardan ibarət ümummilikdə 732 min şəxsin, o cümlədən 132 min doktorant və tələbənin əhatə edərək müavinət və təqaüd formasında onlara yönələn sosial ödənişlərin gələn ilin əvvəlindən artırılmasını təmin edir. Bu artımlar üçün 50 əlavə 200 milyon manat ayrılıb.